Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Türkiyə Xarici İşlər Nazirliyi Xocalı soyqırımı ilə bağlı bəyanat yayıb. Nazirliyin rəsmi səhifəsində yerləşdirilən açıqlamada Azərbaycanın Dağlıq Qarabağ ərazisindəki Xocalı şəhərinə Ermənistan tərəfindən tətbiq edilən hücumda 106 qadın, 63 uşaq və 70 yaşlı olmaqla 613 günahsız Azərbaycan vətəndaşının vəhşicəsinə qətlə yetirildiyi bildirilib. Qətliyamın 29-cu il dönümü ilə əlaqədar verilən açıqlamada mindən çox insanın Ermənistan silahlı qüvvələri tərəfindən əsir götürüldüyü və itkin düşənlərin taleyinin hələ də bilinmədiyi vurğulanıb. 26 fevral 1992-ci il tarixində Ermənistan Respublikasının qüvvələri tərəfindən Azərbaycanın Dağlıq Qarabağ bölgəsindəki Xocalı şəhərinə hücum edilib. Dünyanın gözü qarşısında yaşanan Xocalı qətliamının səbəb olduğu yaraların hələ də təzə olduğunu bilir, can Azərbaycanın dərdini qəlbimizin ən dərin hissəsində hiss edirik və bölüşürük. Xocalıdakı insanlardan kənar qətliamda həyatını itirən Azərbaycanlı qardaşlarımıza Allahdan rəhmət diləyir, əziz Azərbaycan xalqına bütün səmimiyyətimizlə başsağlığı verir və həyatını itirənlərin əziz xatirələri qarşısında hörmətlə baş əyirik deyə bəyanatda bildirilib. Prezident İlham Əliyev bugün keçirdiyi mətbuat konfransında Ermənistanda baş verən hadisələrə münasibət bildirib. Prezident Ermənistanda baş verən hadisələrin Ermənistanın daxili iş olduğunu deyib. O bildirib ki, Ermənistanda hazırda mövcud olan siyasi böhran səbəbsiz deyil və əvvəlki siyasi rejimlərin səhvlərinin nəticəsidir. Stat, bugün Ermənistan elə bir ağır durumdadır ki, orada gedən proseslər ölkənin dövlətçilik əsaslarını böyük dərəcədə sarsıdır. Bunun günahkarları isə Ermənistanın əvvəlki və indiki rəhbərləridir. Onlar nə qədər torpaqlarımızı işğal altında saxlamaq istəyirdilərsə, o qədər asılı vəziyyətə düşürdü. Ermənistanı ardıcıl şəkildə bütün beynəlxalq regional layihələrdən təcrid etmişik. Ermənistanı iqtisadi cəhətdən sarsıtmaq, çökdürmək, təcrid etmək bizim siyasətimiz idi. Mən bunu heç vaxt gizlətmirdim. Açıq şəkildə dəfələrlə deyirdim ki, bu siyasəti o vaxta qədər aparacaq ki, torpaqlarımız işğaldan azad olunsun, işğal altında olan ərazilərimizdən silahlı qüvvələrini çıxarsınlar, sonra əməkdaşlıq da ola bilər, siyasətimizdə dəyişiklik də ola bilər. Əfsus ki, nə əvvəl, nə sonra çağırışlarımıza qulaq asmadılar, qulaq asaydılar, belə rəzil duruma düşməzlər. Statın sonu. Yerevanda müxalifət mitinginin iştirakçıları baş nazir Nikol Paşinyanın baş qərargah rəisi Oni Qasparyanın istifası ilə bağlı vəsadəti imzalamamağa çağırmaq üçün prezident iqamətgahının qarşısına toplaşıblar. Bu barədə Sputnik Armeniya məlumat verib. Prezidentdən Paşinyanın şantajına boyun əyməməsini, itirazını açıq şəkildə bildirməsini və baş nazirin vəsadətinin konstitusiyaya uyğunluğunu müzakirə etmək üçün Konstitusiya Məhkəməsinə müraciət etməsini tələb etməliyik deyə İşxan Saqatelyan jurnalistlərə bildirib. Onun sözlərinə görə, Paşinyan Qasparyandan ayrılması üçün orduya təzyiq göstərməyə davam edir, lakin ordu qətiyyətlidir, xalqın yanındadır. Saqatelyan bu vəziyyətdə prezidentin mövqeyini vacib sayır, çünki baş qərargah rəhbərinin vəzifəsindən kənarlaşdırılması təklifi hələ ki onun masasındadır. O deyib ki, prezident imzalamayacağını bildirib, lakin bu kifayət deyil, dövlət başçısının münasibətini qanun çərçivəsində ifadə etməsi lazımdır. Prezident İlham Əliyev bugün keçirdiyi mətbuat konfransında İrandan iştirak edən jurnalistin terrorçularla bağlı sualına sərt reaksiya verib. Prezident sualın itham xarakteri daşımamalı olduğunu deyib. Stat, siz bunu sual formasında verə bilərsiniz, ancaq dediyinizin arxasında durmalısınız. Müharibə zamanı hər hansı terrorçu qrupların iştirakı ilə bağlı elə hesabatlar, məlumatlar, dəlil, sübut yoxdur. Bu, uydurulmuş məlumatdır. Təəssüf edirəm ki, dost ölkədən olan jurnalist belə bir sual verir. Azad olunma əməliyyatında heç bir terrorçu iştirak etməyib. Bunun
heç bir sübutu yoxdur. Bu sadəcə olaraq Azərbaycanı itham etməkdir. Bu Ermənistan tərəfindən edilən də anlaşılandır. Onlar üçün ağrılı məsələdir ki, onlar Azərbaycan əsgəri məhv edib. Sizə tövsiyəm olardı ki, spekulyasiyalarla məşğul olmayasınız. Siz xanım olaraq dost ölkədən gəlmişsiniz, xahiş edirəm. Sualınızda məsuliyyət olasınız, statdan sonra. Daha sonra sözü gedən jurnalist sualın səhv anlaşıldığını və əslində digər terrorçu qruplar haqda sual ünvanladığını bildirib. Bir məsələyə aydınlıq gətirmək istəyirəm. Siz terrorçular qruplar haqqında danışdınız. Hansı məlumatlara istinad edirsiniz və hansı ölkədən alınmış məlumatlardan söhbət gedir? Sualınız bir növ belə ittiham formasındadır. Yəni, hər hansı bir məlumat haqqında danışanda mənbə kimi mənbə qeyd edilməlidir. Və siz deyirsinizsə, elə bir məlumatlar yayıldı, onun mənbəsini xahiş eləm. Qeyd edin. Siz mənə dəqiq məlumat verə bilmirsiniz. Bilirsiniz, kimisə ittiham etmək asandır. O, siz onu sual formasında verə bilərsiniz. Ancaq dediyinizin arxasında durmalısınız. Yəni, xəbər deyirsiniz. Hansı mənbələrə istinad edirsiniz? Və o elə sual verilsəydi, mən daha aydın cavab verə bilərdim. Bunun heç bir sübutu yoxdur. Bu, sadəcə olaraq Azərbaycanı ittiham etməkdir. Bu, Ermənistan tərəfindən ediləndə bu bir anlaşılandır. O, belə bir ermənilər üçün bir bəhanə xarakteri daşıyır. Onlar üçün ağrılı bir məsələdir ki, onlar etiraf etməlidirlər ki, onları Azərbaycan əsgəri məğlub edib. Onlar təbii ki, deyə bilərlər ki, bunu terrorçular edibdir. Kimsə görübmü bu terrorçuları? Hər hansı bir sizin və sizin həmkarlarınız bizə bir ad belə verə bilərsinizmi? Ona görə sizə tövsiyəm olardı ki, bu spekulyasiyalarla məşğul olmayasınız. Ermənistan Dağlıq Qarabağla bağlı baş nazir müavillərinin sədrliyi ilə üçtərəfli işçi qrupunun 3-cü iclasında iştirak etmək niyyətindədir. Bu barədə Rusiya baş nazirinin müavini Aleksey Overçuk məlumat verib. Azərbaycan Respublikası, Ermənistan Respublikası və Rusiya Federasiyası baş nazir müavillərinin sədrliyi ilə üçtərəfli işçi qrupunun 3-cü iclası fevralın 27-sində Moskvada keçiriləcək. Mərkəzi ofisi Vaşinqtonda yerləşən demokratiya, siyasi azadlıqlar və insan hüquqları ilə bağlı tədqiqatlar aparan və onların müdafiəsi ilə məşğul olan beynəlxalq qeyri-hükumət təşkilatı Freedom House 2020-ci ilin hesabatını açıqlayıb. Freedom House-un yerli vaxtla fevralın 25-ində açıqladığı Qlobal Azadlıq İndeksində 201 ölkədə insanların siyasi hüquqlara və vətəndaş azadlıqlarına əlçatanlığı müqayisə edilib. Məlum olub ki, Təşkilatın 2020-ci il Qlobal Azadlıq İndeksində Azərbaycan əvvəlki illə müqayisədə daha bir pillə geriləyərək dünyanın ən qeyri-azad ölkələrinin ilk onluğunda qərarlaşıb. Dünyanın ən qeyri-azad ölkələrinə Cənubi Sudan, Suriya, Tibet, Türkmənistan və Cənubi Koreya başçılıq edir. Azərbaycan, Səudiyyə Ərəbistanı, Tacikistan, Özbəkistan və Yəmənlə birlikdə sonrakı yerləri bölüşdürüb. Siyahıda Gürcüstan və Ermənistan qismən azad ölkələrin arasında qərarlaşıb. Gürcüstan azad ölkələrin arasında 39, Ermənistan isə 47-ci yerdə olub. Dünyanın ən azad ölkələri siyasına isə Norveç, İsveç və Finlandiya başçılıq edirlər. Sonrakı yerlərdə Danimarka, İslandiya, Kanada, İrlandiya, Avstraliya və Yeni Zelandiya qərarlaşıb.
ABŞ Suriyada İran silahlı qüvvələrinə məxsus olduğu bildirilən hərbi obyektlərə hava zərbələri endirib. Bu barədə Reuters məlumat yayıb. Washington Post isə ABŞ-ın Suriyada endirdiyi aviazərbələr nəticəsində bir neçə nəfərin öldüyünü yazıb. Məlumatda bildirilib ki, aviazərbələr sərhəddə olan və İranın dəstəklədiyi qüvvələrin yerləşdiyi binalara endirilib. Bir neçə bina dağıdılıb. Pentagon da artıq Suriyaya zərbənin detallarını açıqlayıb. Müdafiə naziri Lloyd Austin bildirib ki, ABŞ əməliyyatçıları İran tərəfinə kəşfiyyat məlumatları öyrənmək üçün şərait yaradıb və nəticədə hədəflərin yerini müəyyənləşdirib. Nazirliyin nümayəndəsi John Kirby isə Suriyadakı İran meyilli qüvvələri indirilən zərbəni İraqda ABŞ və koalisiya birləşmələrinə raket zərbəsinin cavabı adlandırıb. Xatırladaq ki, fevralın 22-sində Bağdadın Yaşıl Zona adlandırılan hissəsi raket atəşinə məruz qalmışdı. Şəhərin bu hissəsində dövlət idarələri və xarici diplomatik nümayəndəliklər həmçinin ABŞ səfirliyi yerləşirdi. Əraziyə azı 3 reaktiv mərmi buraxılmışdı. Bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.